محسنا فزد في احياء الليين. Şehitlerin ölmez vatan bölünmez. On 16 noyabr 2021-ci il tarixində Ermənistanın sərhəddə törətdiyi təxribat nəticəsində şəhid olan Ağdam şəhərindən məcburi köçkün Mingəçevir şəhərindən müvəqqəti məskunlaşan 2003-cü il təvəllüdlü Əlizadə Elmin Samiroğlu Mingəçevir şəhərində dəfn olunub. İzdihamlı dəfn mərasimində Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, aparatın əməkdaşları, hüquq mühafizə orqanlarının rəhbərləri, ictimaiyyət nümayəndələri, şəhid ailələri, qazilər, şəhidin hərbiçi yoldaşları və yerli sakinlər iştirak ediblər. Şehitler ölmez, vatan ölmez.